Qax rayonunun Qaşqaçay çayında suyun artması nəticəsində sel Armudlu kəndində də bəzi fəsadlara yol açıb, kəndin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Bölgədəki son vəziyyət barədə indi bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Nigar Davudova məlumat verəcək. Salam Nigar, buyur, eşidirik səni. Salam, sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, bildiyiniz kimi dünən axşam saatlarından etibarən şimal-qərb bölgəsində güclü yağış müşahidə olunur və bu yağış özü ilə bərabər bəzi fəsadlara da yol açıb. Belə ki, Qax rayonunun Qaşqaçay kəndinin inzibati ərazi dairəsinə aid olan Armudlu kəndində kəndin Qaşqaçay çayının ərazisində güclü sel suları baş verib və çay hövzəsinin 150 metr hissəsində tamamilə dağıntılara səbəb olub və bu da həmin çayla digər kənd, Armudlu kəndində su ötürücü boruları tamamilə sel suları aparıb və hazırda kəndlə rayon arasında əlaqələr kəsilib və bununla bağlı olaraq səhər saatlarından etibarən aidiyyatı qurumlar Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Qax 13 nömrəli yol istismar idarəsi də səhər saatlarından etibarən burada texnikalarla yolların bərpası üçün çalışır və sel sularının fəsadlarını aradan qaldırmağa çalışır. Bu kənddə demək olar ki, kəndlə çay məsafəsi 100 metr hündürlükdə kənd yerləşir və buna görə də kənddə hər hansısa bir canlının, heyvanların tələfatı müşahidə edilməyib, evlərdə heç bir ziyan yoxdur və yaxın saatlarda bu yolların da bərpa edilməsi gözlənilir və bütün problemlər yaxın saatlarda aradan qaldırılacaq. Və onu da qeyd edim ki, bu kənddə bu su ötürücü borulardan əlavə olaraq yeni müasir standartlara uyğun 2 aşırımlı körpünün tikintisi də həyata keçirilir. Artıq demək olar ki, simeta layihəsi hazırdır və il sonuna dək həmin körpünün tikintisi də həyata keçiriləcək ki, bu da yarana biləcək bu cür problemlərin aradan qaldırılmasına səbəb olacaq. Və bir də onu qeyd edim ki, hazırda da Qax rayonunda yağışlı hava hələ də müşahidə edilir. Problemlərin də aradan qaldırılması yaxın saatlarda həyata keçiriləcək. Hələlik Qaxdan, Armudlu kəndindən sizə çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir. Təşəkkür edirik, Nigar.